Tanınmış meyxanaçı Rəşad Dağlının törətdiyi qətillə bağlı yeni faktlar üzə çıxıb. Məlumata görə, meyxanaçı son olaraq dünən gecə Monte Carlo şadlıq evində keçirilən toyda iştirak edib. Toyda Rəşad həmkarları ilə narkotik vasitələrin yayılması əleyhinə olan meyxanalar deyib. O toydan çıxdıqdan sonra yaşadığı Yasamal rayonuna gedib və barəsində xoşa gəlməz sözlər deyən qonşusu 43 yaşlı İskəndər Mehdiyevi görüşə çağırıb. Rəşad Dağlı həmin şəxsi avtomobilinə əyləşdirərək Lökbatan qəsəbəsi istiqamətində aparıb, məlum qətil baş verib. Bildirilir ki, İskəndər Mehdiyev əvvəllər dəfələrlə Rəşad Dağlıdan pul tələb edib. O həmçinin meyxanaçı barədə bir neçə dəfə xoşa gəlməz sözlər işlədib. Hüquq mühafizə orqanındakı mənbə bildirir ki, bir neçə gün əvvəl İskəndər Mehdiyev Rəşad Dağlının ünvanına onu içəridə üzdən İraq kimi tanıyırlar kimi ifadələr də işlədib. Belə ki, narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə dəfələrlə məhkum edilmiş İskəndər Mehdiyev meyxanaçının ifasında səsləndirdiyi fikirlərə və sözlərə qarşı təhqirə yol verib. Rəşad Dağlının ötən gün iştirak etdiyi toydan videosunu təqdim edirik. Ayağını görmeden oynanan kurban edeyim uşağı. İnşallah.